Ukraynanın özünü müdafiə hüququna Ukraynadan kənarda qanuni hərbi obyektlərin vurulması da daxildir. APA xəbər verir ki, bunu NATO baş katibi Jens Stoltenberg NATO-Ukrayna Şurasının bugünkü iclasının yekunu ilə bağlı keçirdiyi mətbuat konfransında deyib. Rusiyanın apardığı təcavüzkar müharibədir və Rusiya öz qonşusuna hücum edib. Ukraynanın özünü müdafiə hüququ var və bura Ukraynadan kənarda qanuni hərbi obyektlərin vurulması da daxildir. Ukraynaya hücum edən təyyarələrin vurulması Ukraynanın özünü müdafiə hüququnun bir hissəsidir deyə Stoltenberg qeyd edib. NATO baş katibi əlavə edib ki, Ukraynanın müxtəlif səviyyələrdə hava hücumuna müdafiə sistemləri var, ancaq bu kifayət deyil. Onlara daha çox və hər tərəfli hava hücumuna müdafiə sistemləri lazımdır.